Bir daha salamlayıram her birinizi. Eminlikle diyebilirim ki istirahat edemeyeceydiniz. Ona göre de videonu iki hisseden ibaret takdim edeyim. Birinci hisseni bitirdiniz. Ümit edeyim ve indi ikinci hisseyle devam edelim. Bu ikinci hissenin bütün slaytlarının tek bir məqsədi var. Size oksijenleşme redüksiya reaksiyalarının əmsallaşdırılmasını izah etmeyi aydınlaştırmak ve müxtəlif yanaşmaları bu tekniklere tətbiq etmək. Yəni sizi müxtəlif qaydalarla, müxtəlif üsullarla silahlandırırıq ki, siz tənlik qarşısında lazım olan yerdə bunların uyğun olanını tətbiq edib nəticə ala biləsiniz. Beləliklə başlayaq. İlk öncə sadə bir tənlik götürəcəyik və onu əmsallaşdırmağa çalışacağıq. Yuxarıda yazılanları oxumaqla başlayaq. Deyir, oksidləşmə reduksiya reaksiyalarında əmsallar elə seçilir ki, oksidləşdiricinin aldığı elektronların sayı reduksiyacının verdiyi elektronların sayına bərabər olsun. Görün nə dedi? Deyir ki, əmsalları elə seçmək lazımdır ki, oksidləşdirici nə qədər elektron alırsa, reduksiyacı ona o qədər elektron vermiş olsun. Yəni, alınan elektronların sayı verilən elektronların sayına bərabər olsun. Burada biz bir balans görə bilirikmi? Görürük. Və bu da məhz elektron balansına işarədir. Ona görə də bu üsulun mahiyyəti elektron balansı oldu. Yəni alınan və verilən elektronlar arasında müəyyən bir balans var. Bu söz də oradan gəlir. Tənliyimizi görürsünüz ekranda. Bu tənlik üzərində bir qədər işləmək lazımdır. Mən burada qələm götürüm. Baxın, azota fikir verin. Azot müsbət 3-dən azot bu reaksiyada gəlib müsbət 2-yə. Eyni şəkildə oksigenə fikir verin. Sıfırdan gəlir oksigen hara? Mənfi 2-yə. İki yerdə mənfi 2-yə gəlir. Bunu seçirəm, çünki bu başqa maddənin tərkibindədir. İndi davam edək. Görün nə yazırıq? Deyirik ki, oksigen 2 dənəsi sıfırdan mənfi 2-yə gəlmək üçün nə qədər elektron almalıydılar? Niyə 2 dənəsi? Bax, burada niyə 2 var? Bax, bu 2 niyədir? Bax, bu 2 niyədir? Bax, bu 2. Bəs buradakı 2 niyədir? Bütün bu ikilərin səbəbkarı bax bu ikidir. Çünki burada nə var? İndeks var. Əgər indeks varsa, siz o indeksi mütləq nəzərə almalısınız. Bəs maddə halındadırsa, o indeks hökmən nəzərə alınmalıdır. Məsələn, 4-dürsə, fosfordur, P4 yazılıb, o 4-ü nəzərə alın. Kükürddürsə, S8 kimi giribsə reaksiyaya, o S8-in 8-ini nəzərə alın. Yəni o əmsalları mütləq, indeksləri mütləq nəzərə alın. Az öncə əmsal demiş ola bilərəm, indeks əsas o. Bunu bilin. İndi fikir verin bura. Bax, burada oksigen sıfırdan gəlir mənfi 2-yə, elə mi? Sıfırdan mənfi 2-yə gəlmək üçün neçə elektron əldə olunmalıdır? 2 elektron. Əgər bu işi 2 oksigen eyni vaxtda eləyirlərsə, cəmi onlara nə qədər elektron lazımdır? 4 elektron. Aşağı baxırıq. Azot mənfi 3-dən gəlməlidir müsbət 2-yə. Neçə elektron itirilməlidir? 3-ünü itirib düşər sıfıra, daha ikisini də itirib düşər müsbət 2-yə, elə mi? Cəmi nə qədər elektron eləyir? 5 elektron. Aydındır mı? Aydındır. İndi sayıları çıxarıq qırağa. Yuxarıda demişdik neçə elektron olmalıdır? 4 elektron görürsüz çıxartmışıq. Aşağıda neçə olmalıydı? 5 elektron. Çıxardıq sayıları. Sonra yerlərini dəyişdiririk. Niyə yerini dəyişdirdiyimizi indi izah edirəm. 5-i çıxarırıq yuxarı, 4-ü çıxarırıq, düşürürük aşağı. Və əgər imkan varsa, şərait imkan verirsə bunları ixtisar eləyin. Tam ədədlər qalacaqsa. Bizdə indi 4 ilə 5 ixtisar getmədiyi üçün biz ixtisar eləməmişik, amma imkan varsa ixtisar eləyin. Niyə burada yerləri dəyişdirilir? Çünki elektron balansı üsulu bunu bizdən tələb edir. Elektron balansı üsulu deyir ki, reduksiyacının verdiyi elektronların sayı ilə oksidləşdiricinin qəbul etdiyi elektronların sayı eyni olmalıdır. Baxın bura. Fikir verin bura. 4 elektron 5 atom. Nə qədər eləyir? 4-ü vursuz 5-ə 20 elektron. 5 elektron 4 atom. 4-ü vurdu, 5-i vurduz 4-ə neçə eləyir? 20 eləyir. Yəni fikir verin. Verilən elektronların sayı, atom saylarını verilən elektronların sayına vurursunuz da ümumi sayı tapmaq üçün. Verilən elektronların ümumi sayı, alınan elektronların ümumi sayına nədir? Bərabərdir. Yuxarıda alınan elektronları görürsünüz, yuxarıda verilən elektronları. Və 20-20-yə bərabər olduğu üçün elektron balansı üsulu öz mahiyyətini eləyir, doğruldur və ödür. Aşağıda isə bizim tənlik var. Əmsallar hazırdır. 4 ilə 5. Əmsallar yerləşdirilib reagent tərəfə. Biri amoniakın qarşısındadır. Digəri isə oksigenin qarşısındadır. Soruşa bilərsiniz ki, niyə ora? Niyə bu tərəfə yox?
Ve bunu aydınlaştırmak için biz sizden bazı kaydalar öğrenmeliyiz. Bu kaydalar əlavədir, təsəvvür edin ki, ama çok vacib əlavələrdir. Gəlin, istəyirsiniz o əlavə vacib kaydalarla tanış olaq ve gördüğümüz bütün tənliklərində necə əmsallaşdırıldığını bir-bir nəzərdən keçirək. Burada siz birinci əlavə qaydanı görə bilirsiniz. Deyir ki, əgər reaksiyada bəsit maddələr iştirak edirsə, onların indeksi nəzərə alınmalı və tapılan əmsallar onların qarşısında yazılmalıdır. Fikir verin. Burada iki bəsit maddə arasında reaksiya gedir. Biri kalsiyumdur, biri nədir? Fosfordur. İkisi də sıfırdan başlayaraq müxtəlif oksidləşmə dərəcələrinə gedirlər. Birinci deyir ki, indeksləri nəzərə alınmalıdır. Fosforun ayağında 4 var, eləmi indeks yerində? O 4-ü nəzərə al. Burada 4-ü keçir əmsal yerinə. Bir fosforu 0-dan mənfi 3-ə aparmaq üçün neçə elektron lazımdırsa onu vur 4-ə. Çünki burada bir fosfor dərəcəsini değişmir. 4 fosfor bir yerdə dərəcələrini değişirlər. Ona görə. Və kalsiyum üçün indeks yoxdur. 0-dan mənfi 2-yə getmək üçün 0-dan müsbət 2-yə getmək üçün 2 elektronu nə eləməlidir? İtirilməlidir. Və itirilən və alınan elektronların sayını çıxarıq kənara. 2-12. İxtisar gedən ədədlər olduğu üçün ixtisar eləyirik. 1 və 6 qalmalıydı. Və elektron balansı üsulunun tələbinə görə yerlərini dəyişdiririk. Yuxarıdakını aşağı, aşağıdakını yuxarı yazırıq. Və alınan əmsalları, fikir verin, bəsit maddələrin qarşısına göndəririk. 6-nı göndəririk kalsiyumun qarşısına, 1-i göndəririk fosforun qarşısına. Və bu da bu qaydanın tələbinə görə aparılan bir əmsallaşdırma idi. Növbəti bizim burada qaydamız başqa bir qaydadır. Gəlin, indi qaydanı diqqətlə oxuyaq və tətbiq eləyək. Qayda deyir ki, əgər oksidləşdirici və reduksiyacının bir qismi oksidləşmə dərəcəsini dəyişmədən, bu arada və yox və ya oksidləşdirici və ya reduksiyacının, yəni maddələrdən hər hansı birinin, bir qismi oksidləşmə dərəcəsini dəyişmədən son məhsullardan birinin tərkibinə daxil olursa, tapılan əmsallar sağ tərəfdə yazılır. Ola bilər ki, sizin sol və sağla probleminiz var. Ona görə gəlin, mən burada qeyd edeyim. Baxın, bu hissəmiz bizim soldur. Baxın belə. Bu hissəmiz isə bizim sağdır. Bunu yadda saxlayın. Belə. Belə. Sol, sağ. Əmsallara fikir verin. Alınan əmsallar 1 və 1. Hara gediblər? Tənliyin. Fikir verirsinizmi? Hansı tərəfinə? Sağ tərəfinə. Oraya yazdıblar. Bu qaydanın mahiyyətidir. İndi tənliyin özünə baxaq, görək necə əmsallaşdırılıb. Xlor mənfi 1-dən getdi xlor 0-a. Fikir verin, bax, xlor burada mənfi 1-dən getdi 0-a. Manqan müsbət 4-dən getdi hara? Müsbət 2-yə. Bunlara fikir verdik mi? Bir də öncəki qayda deyir ki, indeksi də nəzərə al. Xlorun burada indeksini görürsünüz mü? 2. Onu da nəzərə alacaq. İndi başlayaq. 2 xlor var, mənfi 1-dən 0-a gəlirlər. Hərəsi 1 elektron itirəndə cəmi 2 elektron itirilmiş olur. Manqana gəlirəm, müsbət 4-dən müsbət 2-yə gəlirlər. Və burada hərəsi deyəndə onsuz da 1 dənə manqan var. Və burada 2 elektron qəbul olunmuş olur. Verilən və alınan elektronların sayı 2-2, xisardan sonra qalır 1-1. Yerin dəyişəndən sonra yenə 1-1 qalır. Ona görə yenə 1-1 yazılıb. Və həmin əmsallar da qayda uyğun olaraq tənliyin sağ tərəfində öz yerlərinə yazılırlar. Növbəti slaydımız parçalanma reaksiyaları haqqındadır. Parçalanma reaksiyalarında tapdığınız əmsalları həmişə sağa yazırsınız. Heç düşünmədən bunu yadda saxlayın. Baxın, bu parçalanma reaksiyasıdır. Burada xlor müsbət 5-dən, baxın bura müsbət 5-dən gəlir mənfi 1-ə. Oksigen mənfi 2-dən gəlir hara? 0-a. Bu şəkildə görürsünüz bunu. Xlor deməli müsbət 5-dən neçə elektron hesabına mənfi 1-ə gələr? Görürsünüz 6 elektron hesabına. Oksigenin indeksi var, unutmursunuz. Bax, onu yenə burada nəzərə alırsınız. 2 oksigen mənfi 2-dən 0-a gəlmək üçün nə qədər eləyir? 4 dənə elektron onlar sərf eləməli olurlar. Və nəhayət görürsünüz 6 elektron burada. Fikir verin, 4 elektron burada. İxtisardan sonra nə qalıb? Burada qalırdı 2, burada qalırdı 3. Yerlər dəyişəndən sonra 2 çıxdı bura, 3 çıxdı bura. Və qaydanın tələbinə uyğun olaraq da əmsallar hara yazıldı? Tənliyin sağ tərəfinə. Bu arada yenə qeyd edeyim ki, sağ buradır.
Bu şekilde yazdık. Bu da bir emsallaştırma. Növbəti bu çox maraqlıdır. Buna diqqətlə qulaq asaq. Deyir ki, reaksiyada eyni elementin müxtəlif oksidləşmə dərəcəli birləşmələri iştirak edirsə. Bu nə deməkdir? Eyni elementin müxtəlif oksidləşmə dərəcəli birləşmələri. Fikir verin, dəmir bu halda müsbət 2-dir. Bu halda isə dəmir nədir? Müsbət 3-dür. Element eynidir, dəmirdir. Amma bir dəfə müsbət 2-dən dərəcəsini 0-a doğru dəyişir. Bir dəfə də müsbət 3-dən dərəcəsini dəyişir 0-a doğru. Deyir, əgər belə bir hal baş verirsə sizin reaksiyalarda, həmin elementin orta oksidləşmə dərəcəsindən istifadə olunacaq. Orta oksidləşmə dərəcəsi nə deməkdir? İndi bunu aydınlaşdıraq. Baxın, dəmir müsbət 2-dən 2 elektron hesabına gəlməli idi dəmir 0-a. 2 dənə dəmir, niyə 2 dənə dəmir? Çünki bax burada bir dənə indeks var. Bax, bunu fikir verirsiniz. 2 dənə dəmir müsbət 3-dən gəlir hara? 0-a. Neçə elektron hesabına? 3-ü 2-yə vurduz, 6 elektron hesabına. Yaxşı, bir də təsəvvür edeyim bu ümumi. Belə-belə bir qırmızı halqa çəkək. Ümumi bu prosesə neçə elektron sərf olunardı? 3-ü 2-yə vurduz, 6-sı burada sərf olunurdu. Düzmü? Fikir verin. İkisi də burada sərf olunurdu. 6 ilə 2-ni topladınız neçə eləyir? Bu 8 eləyir mi? Eləyir. Deməli, bütün bu işin hamısının görülməyinə 8 elektron lazımdır. Əla. Alüminiuma gəlirəm. 0-dan 3-ə gəlməlidir. Minus 3 elektron eləyir və bu da 3 elektronu da götürdüm. Hara yazdım? Burada. İndi fikir verin. Bu 3 çıxdı bura. Bu 8. Bu 8. Düşdü bura. İndi. Soruşa bilərsiniz ki, bu 3 Əncə bu 8-dən başlayaq. Bu 8 hara getdi? Bu 8 getdi alüminiumun qarşısına. Görürsünüz mü? Onun əmsalıdır. Bu 3 niyə bura 9 kimi gedib? Niyə bu 3 bura 9 kimi getməlidir? Çünki bizim burada cəmi nə qədər dəmirimiz var? Baxın, belə deyək də ilkin halda. Bura yuxarı baxsaq daha aydın olar. Burada neçə dəmir var? Biri buradadır, ikisi buradadır. Neçə dəmir eləyir? 3 dəmir. Və deməli, 3 vur 3 9 edirsə, məsələn, bunu 9-u gətirib yazırsınız bura. Yəni, bu nəyi demək istəyir? Dəmirin biri, bir dənə dəmir, belə deyək də, 3 elektron qəbul edərsə, verərsə bu şəkildə başa düşün. Bizim burada cəmi neçə dəmir atomumuz var? 3 dəmir atomumuz. Həmin 3-ü 3-ə vurub cəmi dəmirlərin sayını göstərən əmsalı 9 təyin edirik. Ona görə də bu gedir, bax, burada yazılır. 9. Siz öz üçünüzü axtarırsınızsa, əgər ki, bizim üçümüz haradadır və sizin üçünüz, bax, buradadır. Fikir verin. Dəmirin qarşısında yazılan 3, bu sizin axtardığınız 3-dür. Burada 3 olur, burada 9. Niyə yenə də deyirəm? Bax, burada dəmirin biri buradadır, ikisi də buradadır. Cəmi burada neçə dəmir var? Bu çox sadədir əslində. Burada 3 dənə dəmir var, düzdür mü? Bu 3-ü bu 3-ə vuranda cəmi neçə dəmir eləyir? 9 dəmir. Məsələn, həmin 9 dəmir də burada öz yerini alıb. Yəni, bir də baxa bilərsiniz bu hissiyə, aydın deyilsə, amma məncə çox rahatdır. Növbəti slaydımız görək, səhv keçirməliyik ki. Xeyr, səhv keçirməmişik. Bəli, növbəti slayd 10-cu slaydımızda bir qayda var. Deyir, əgər oksidləşmə reduksiya reaksiyasında 2-dən çox elementin oksidləşmə dərəcəsi dəyişirsə, bu çox maraqlı bir şeydir. Bunu deyirlər, oksidləşmə reduksiya reaksiyalarının xüsusi halı. Bu zaman tapılan əmsallar ilk olaraq başlanğıc maddələrin, başlanğıc maddə haraydı? Reagent tərəfi var bura. Başlanğıc maddələrin və çoxatomlu bəsit maddələrin qarşısında yazılır. Çoxatomlu bəsit maddə kimdir burada? Oksigendir. İndi aydınlaşdıraq. Baxaq bura. Dəmir müsbət 2-dən gedir dəmir müsbət 3-ə. Hani? Bax, burada dəmir müsbət 2. Burada dəmir neçədir? Müsbət 3-dür. Kükürt mənfi 1-dir. Fikir verin, bax, burada kükürt mənfi 1-dən gedir hara? Kükürt müsbət 4-ə. Oksigen 0-dan, bu oksigendir mi? Bəli, 0-dan gedir oksigen hara? Mənfi 2-yə. Şəhv, hamısını tapmışıq. Keçidləri təyin edirik. Nə qədər elektron sərf olunur? Müsbət 2-dən müsbət 3-ə, aydın məsələ ki, 1 elektron itirəcək. Minus 1 elektron. Deməli, burada nədir? Mənfi 1-dən müsbət 4-ə 5 elektron edirdi. 2 dənə kükürt olduğu üçün bu elədi 10 elektron. 2 kükürt haradan gəlir? Bax, yenə də bu indeksi görürsünüzmü?
Unutmayın, özler bazı olsalar da təsirlər böyük olur. Oksigene fikir verin. Yine de 2 oksigen. Çünkü burada oksigenin ayağında indeksinde ne var? 2 var. Bestalda var burada. Bunu da gördünüz. Yazdık burada bu şekilde. İndi 1 burada, 10 burada. Bunların ikisini toplasa neçə eləyir? 11 elektron eləyir, elə mi? Aşağıda neçə idi? 4'üydü. Bak bu 11. Bu da neçə? 4. Yer dəyişmə apardıq. 4'ü çıxartdıq yuxarı. 11'i gətirdik hara? Aşağı. 11 kimin qarşısında olmalıdır? Oksigenin. Baxın fikir verin. 11 oldu oksigenin qarşısında. Yazılıb mı bura 11? Yazılıb. Sonra nə var? 4 var. 4'ü hara gətirdik? Qaydaya əsasən deyir ki, toplan əmsallar başlanğıc maddələrin və çox atomlu bəsli maddənin qarşısında. Başlanğıc isə buradır. Çox atomlu bəsli maddəmiz də buydu. Bunu yazmışdıq. Başlanğıc isə əlavə edirik bu 4'ü və yazdıq onu doğru. Tənlik bu şəkildə əmsallaşmış oldu. Bilirsiniz, yəni digər əmsallarda özünüz təyin edirsiniz. Bu, xüsusi bir haldır. Belki de kitabınızda olmaya bilər. Oksidləşdirici ve reduksiyacının sayı tənliyin sağ ve sol tərəflərində fərqlənirsə. Ne demek istəyirəm? Tənliyin sağ tərəfində say başqadırsa, sol tərəfində say başqadırsa, əmsallaşdırma say çox olan tərəfə görə aparılır. Nümunəyə baxaq, elə daha aydın olar. Baxın, belə bir tənliy verilib bizə. Say fərqlənməsi ne deməkdir? Burada fikir verin. Dəmir reaksiyanın bu tərəfində 2 dənədir. Reaksiyon bu tərəfində dəmir nə qədərdir? 3 dənə. Gördük mü? O belə. Bu belə bir deyir, say fərqlənməsi varsa, bu zaman tapdığınız əmsalları say çox olan tərəfdən yerləşdirməyə başlayın. Yəni, görək nə verir bizə? Baxın, bu şəkildə keçidləri təyin edir. Bir də bu kəsirə fikir verməyinizi istəyirəm. Bu niyə kəsir oldu? Bunu aydınlaşdıraq. Deməli, burada dəmirin oksidləşmə dərəcəsi müsbət 3 idi. Müsbət 3. Burada dəmir gəldi düşdü müsbət 3-də 8-ə. Niyə 3-də 8-ə? 3-də 8 ona görə düşdü ki, oksigen mənfi 2-dir. 4-ü vurduz mənfi 2-yə bu elədi mənfi 8. Bu 8 də bu 3 atomun başına bölündüyü üçün, yəni 0 tam ya da neçəsə tam olmasın deyə, yəni virgüllü rəqəmlər olmasın deyə elə kəsir şəklində saxlayırsınız. Əslində bu müsbət 3-də 8 kəsirdir. İndi biz də belə düşüb. Kəsir şəklində de elə formulun üzərində saxlanılır. Sonra ixtisar gedəcək, onsuz da bir problem yoxdur. İndi davam edirik. Bax, burada deməli oksigen də mənfi 2-dir. Görürsünüz. Oksigen dəyişməyib. Görürsünüz, gəl mənfi 2-yə. Ona görə də bunu burada nə edəmirik? Nəzərə almırıq. Bax, oksigenə fikir verin. Bayaqdan bizim elementlərə oksidləşmə dərəcəsi yazmamağımızın səbəbi buydu. Hansı elementdəki dəyişiklik görmürük? Onu nəzərə almırsınız. Fikir verməyin ona. Qoyun qalsın. Dəyişikliklər lazımdır bizə. Karbona fikir verirsiniz. Burada müsbət 2 idi. Gəldi burada oldu nə? Müsbət 4. Bax, bu xətti belə çəkək karbon üçün. Dəmir üçün də az öncə qeyd etdim. Bir də çəkim. Bax, buradan gəldi dəmir hara? Bura bu şəkildə. Və davam elədik. Çıxartdıq əmsallarımızın sayını. 1, 2, o da elədi 2, 1. Aha, baxırsınız ki, yəni niyə 2, 1? Çünki burada siz bunu hesablayırsınız. Yəni necə hesablayırsınız? Baxın, buraya 3'ü vurursunuz neçiyə? Belə deyək də. 3'ü vurursunuz neçiyə? 3'ə. Neçə edir? 9. Aha. 3'ü vurursunuz 3'də 8'ə. Neçə edir? 8'lər, 3'lər xısar gedir. 8 qalır. Dolayısıyla burada dəmir elə 9'dan 8'ə dəyişmiş kimi olur da. Düzdürmü? Yani bir riyaziyyatdır. Bunu sadəcə bir dənə qələm götürün, hesablayın. Bax, 3'ü vurun 3'ə 9 edəcək. 3'ü vurun 3'də 8'ə. Bu da edəcək 8'in özü. Çünki 3'də xısar gedir. Və burada da deməli dərəcə dəyişmiş olur 9-dan 8-ə doğru. 9-dan 8-ə doğru da dəyişmək üçün neçə elektron lazımdır? 1 elektron. Ona görə buradakı elektron sayı 1 çıxır. Bunu da bilirsiniz. Yəni bu sadədir. Müsbət 2-dən müsbət 4-ə 2 elektron itirilməlidir. Burada da elektron sayı çıxır 2. Yer dəyişmədən sonra da qalır əlimizdə 2 ilə 1. İndi yerləşdirməyə baxaq. Qayda nə deyirdi? Yuxarı qaydırıq. Çox olan tərəfdən yerləşdirin. Deməli çox olan tərəfdən necə yerləşdirir? Bu 2-ni gətirir, bura verir. Verirsiniz. Bu biri gətirir, bura verir bunun qarşısına. Burada yazılmayıb. Bunlara əsasən də tənliyin bu tərəfindəki əmsalları tapır, müəyyənləşdirir. Növbəti bir xüsusi qaydamız var. Oksidləşmə dərəcəsi dəyişən element mürəkkəb maddə daxilində olduqda belə, onun indeksini hökmən nəzərə almalısınız. Nə demək istəyirik? Əslində buna ait bir neçə misal bayaqdan keçdi, amma
hususi bir hal kimi qeyd olunmamışdı. Bakın, təsəvvür edin ki, belə bir reaksiya var. Tənliyin bu tərəfinə, yəni özünüz bilirsiniz, sağ tərəfinə baxanda burada dəmirin indeksini görürəm. 2, fikir verin. Bunu deyir. Yəni bu indeksi hökmən nəzərə almalısınız. Məsələn, əgər kalium dəyişsəydi, ki sabitdi, özünüz bilirsiniz onu, bu 2 də nəzərə alınardı. Yəni belə şeylərə fikir vermək lazımdır. Sonra irəliləyirik. Baxırsınız, burada yazılır. Baxın. Nə yazıldı? Dəmir müsbət 2-dən gəlir dəmir müsbət 3-ə. 2 dənəsi. Baxın, burada yoxdur indeks. Amma burada nədir? Var. Ona görə də bu indeks nəzərə alınır. Mangan da eyni şəkildə. Mangan hardadır? Müsbət 7. Fikir versiniz mangana. Mangan burada müsbət 7-dən gəlir hara? Müsbət 2-yə. Dəmir hardan gəlmişdi? Dəmir də bu müsbət 2-dən gəldi. Gətirək bura. Dəmir müsbət 3-ə. Bu şəkildə keçidləri təyin elədik. Elektronların sayını çıxartdıq. 2 ilə 5 yerlərini dəyişdirdik. 5 ilə 2 və əmsalları qoyduq yerinə. 5 ara 7. Tapa bilərsinizmi? Sağ ol. 5 bax, fırlanır, gəlir. Buradakı maddənin qarşısına. 2 haradadır? Tapdınız mı? Sağ ol, tapmışsınız. Bax, bu da həmin 2-dir. Siz bu şəkildə yerləşdirdik. Qalan əmsalları da özünüz tapırsınız. Belə, məncə əlavə qeydlər bitməlidir artıq. Bəli, bitdi. Bir də oksijen reduksiya reaksiyalarının növləri üzrə əmsallaşdırma var. Bu nədir? Növlər üzrə əmsallaşdırma oldu ki, bu bayaq dediyi oksijen reduksiya reaksiyalarının növləri var. Molekul arası, molekul daxili, disproporsiya, kommutasiya. Bunlara aid əmsallaşdırma nümunəsi vermişik hər halda. Amma qeyri-adi bir şey deyil. Gəlin elə nəzərdən keçirək, görəsiniz ki, sadə bir şeydir. Baxın, azot müsbət 4-dən gəlir bir dəfə müsbət 5-ə. Bir dəfə də həmin azot müsbət 4-dən çıxır, gəlir hara? Müsbət 2-yə. Bir element iki müxtəlif dərəcəyə keçirsə, buna nə deyirik? Öz-özünə oksijen reduksiya reaksiyası və ya disproporsiya reaksiyası. Qayıdıb baxa bilərsiniz birinci videodan, bundan öncəki videodan. Bu şəkildə, yəni fikir verin, yəni azot müsbət 4-dən gəlir hara? Azot müsbət 2-yə. Sərf olunan elektronlara baxın, 2 elektron. Azot müsbət 4-dən gəlir müsbət 5-ə. Sərf olunan 1 elektron. Burada elektron neynədir? Əlavə olundu, burada itirildi. Super. Burada 2, burada 1. Buradan da deməli yerlərini dəyişirsiniz. 1 və 2. Bu əmsallar hara getdi? Aydın məsələdir ki, bu 1, bax buradadır. Belə yuxarıdan aparaq. Görə bilərsiniz deyə. Və bu 2 də, haradadır bu 2? Gəlirik, tapırıq onu. Buradadır. Vsio. Bu qədər sadə. Digərində isə fikir verin, müxtəlif oksijen dərəcələrindən, baxın, mənfi 1-dən brom gəlir 0-a və bu birisi brom da müsbət 5-dən, indi bunu da çəkək, gəlir yenə daha ra 0-a. Bu hansıdır? Yəni, əks öz-özünə deyiləmi? Yəni, kommutasiya. Əks öz-özünə oksijen reduksiya reaksiyası və ya kommutasiya reaksiyası. Eyni qayda ilə çətinlik çəkmədən, bircə indeksə fikir verin, bu bromun balaca bir indeksi var, amma böyük problemlər yaradır. Onu gətirirsiniz, burada nəzərə alırsınız hər ikisində. Çünki, baxın, gəldikləri yer eynidir. Ona görə bu iki hər ikisində nəzərə alınmalıdır. Bunu burada nəzərə aldınız, burada nəzərə aldınız. Deməli, 2 elektron bura, 10 elektron bura. 2 ilə 10-u çıxartdıq kənara, fikir verirsiniz. İxtisar mümkündür, 1 ilə 5 qalır. Və 1 ilə 5-in yerini dəyişdirirsiniz. 5 gedir yuxarı, 1 bura. 5 hardadır, tapa bilərsinizmi 5-i mənim üçün? 5 sizcə hara gedər? Aha, bu tərəfdə yer yoxdur, çünki bunlar eyni bir dərəcədən qayıdıb gəlirlər, deyiləmi? Ancaq onun görə də 5 reagent tərəfdən hara gedəcək? Bromu mənfi 1-dən gəldiyi yerə, düz. Bax, bura, bromu mənfi 1-dən gəldiyi yerə. 1 hara gedəcək? 1 də 2, bax, fırlanıb gələcək. Ha, bura. İndi gəlin görək, düz çıxırmı? Çünki bu tənliyə əmsallaşdırılmayıb, biz əmsallaşdıraq. Bura neçə yazmışdıq dedik? 5, yazdıq bura 5. Buraya neçə yazıq dedik? 1 yazıq dedik. Primitiv üsulundan da əmsallaşdıraq birini. İndi baxaq görək. Deməli, 5 ilə 1-i toplasaz. Bromun sayı neçə olar? 6. Buraya neçəyə vuraq? 3-ə vuraq. Eləmi? 3-ü 2-yə vurduq. 6. Bura tamamdır. İndi, əgər burada 5 dənə natrium, burada 1 dənə natrium varsa, 6 natrium eləyirmi? Eləyir. Natrium indeksində 2 var. 3-ə vursaq 6 eləyərmi? Eləyər. 3-ü 2-yə vurduq. 6. İndi, sulfat turşusu, burada 3-3, başqa kükürt görürsünüz mü? Yoxdur. 3 gəldi hara? Sulfat turşusunun qarşısına. Görə indi oksigen vəziyyəti və belə deyək də, suyun vəziyyəti necədir? Hidrogen vəziyyətindən baxırıq. 3-2-yə vurduq. Neçə elədi? 6.
6 burada daha bir oksijen var. Hidrojen daha doğrusu 2 demedi. 3 2'ye vurduz 6. 6'ını 2'ye böldüz. Buna neçe düştü? Bu mışka eneşleme biraz çetindi. 3 düştü. 3 2 6. 10 düzeltti. İndi oksijenlere bakalım. Göreyim vəziyyət necədir. 3 oksijen buradadır. Ela. 3'ü 4'e vurduz 12. 12'nin üstüne 3 geldi. 15 tane oksijen bu tarafta var. Ya da saxlamaq için buraya yazaq onu. Bak belə 15. Biraz garib 15 oldu ama olsun. 15 burada oksijen var. İndi burada gəlirik. 3'ü vurduz 4'e 12. 13, 14, 15. 15 tane de oksijen burada var. Ve bütün əmsallaşdırma hazırdır. Bak belə. Yani elektron balansını tətbiq edəndən sonra qalanını da belə edirsiniz. Yani sadə üsulla tapıb yerleştirirsiniz yerlərinə. Belə, ümid edirəm ki, yorucu bir dərs olmayıb, bacardıqca sadə və dinamik bir şəkildə anlatmağa çalışdıq. Bilirsiniz, eləmək lazımdır, buna heç qulaq asma edə bilərsiniz, amma quiz. Quiz vacibdir, quizimiz var. Videonun aşağısında həmin quizə bir baxın, görün nəsə yadınızda qalır mı. Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm, sağ olun.